Axşamınız xeyir. Uşaqlar, hamınıza qoşulduğunuz üçün təşəkkür edirik. İlk növbədə bugünkü webinarımız Türkiyədə kardiocərrahiyyə ilə bağlı olacaq. Spikerimiz isə Dr. Faiq İsayev olacaq. O özü də Tibb Universitetindən məzun olub və hal-hazırda da Tibb Universitetinin Beyin Cərrahi Xəstəliklər Kafedrasında asistent kimi fəaliyyətini davam elətdirir. İlk növbədə webinarın gedişatı barədə məlumat verim ki, webinarımız daha çox sizin qeydiyyat zamanı və eyni zamanda da bizim bu ixtisasla bağlı məşhur suallarımız deyək. Doktor yönləndirici o sualları cavablayacaq. Siz suallarınızı chatə də yaza bilərsiniz. Bizim suallarımız bitdikdən sonra chatdə sizin suallarınızı da verəcəyik. İstəyən olarsa səsi açıb özü də verə bilər. İndi isə sözü doktora verim. O da özünü sizinlə tanış etsin. Sonra suallara başlayarıq. Teşekkür ederim Ayda Hanım. Herkese selamlar. Talebelerimize, sizlere bir daha selam olsun. Benim adım Faik İsayev. Ben Azerbaycan Tıbbi Üniversitesi'nin mezunuyum. 2004. Yılda bitirdim. Ondan sonra yürek damar cerrahisi ihtisası için Türkiye İzmir şehrinde 9 Eylül Üniversitesi'nde uzmanlık ihtisasına başladım, təhsiline başladım ve 2011'de İzmir 9 Eylül Üniversitesi kalp damar cerrahisi bilim uzmanlığını yeğlendim. Onu bitirdikten sonra uzun müddet Türkiye'de kaldım, işledim. Tahminen bir 15 yıl Türkiye'de işlemişim. 2025'ten itibaren Azerbaycan'a geldim. 2015'te bu arada Azerbaycan'da ben bir felsefe bilimler doktorluğunu müdafiə elədim. Bir titul olsun diye. Bir şey katmır biz onsuz. Ve Türkiye'de, Türkiye'nin muhtelif yerlerinde, İzmir'de olsun, İstanbul'da olsun, Erzurum'da olsun, Antalya'da olsun, muhtelif yerlerinde, muhtelif özel klinikalarda, büyük klinikalarında ürək damar cerrahı olarak faaliyet göstermişim. 2025'ten itibaren de Bakı'dayım. Azerbaycan'a dönüş yaptık. Şimdi doğru mudur, hatalı mıdır bilmiyoruz. Bir şekilde geldik. Tıp Üniversitesi'nin birinci cerrah Hastaneler Kafedrası'nda asistent olarak faaliyetteyim hem de ki özel hastahanede Melhem Beynəlxalq Hospital'da ürək damar cerrahı olarak faaliyet göstermekteyim. Esasen ben böyüklerde yani konjenital cerrahi ile meşgul değilim. Yetişkinlerin açıq ürək əməliyyatlarını ve damar ameliyatlarının tamamını həyata keçirmekteyim. Benimle ilgili məlumat bu kadar. Şəxsi məlumat. Gerisini artıq danışarıq. Çox sağ olun. Onda suallarımıza başlayaq. İlk növbədə biz Türkiyədə kardiocərrahiyyə sahəsinin vəziyyəti, perspektivlər və gələcəyi barədə istəyərdik. Sualımızı yönləndirək. Belə deyək, ürək damar cərrahisi çox yaxşı ixtisasdır. Yerinə görə və sevməyinizə görə. İlk öncə bunu deyim ki, mən sizə, uşaqlar, ixtisasınızı indidən belirləyin. Hədəfinizi indidən qoyun. Nə istəyirsiniz, hara istəyirsiniz, necə istəyirsiniz, gedəcəksiniz, onu indidən seçin. Çünkü ya biraz da gözleyeyim, bir yıl da gözleyeyim, 2 yıl da gözleyeyim, ondan sonra bir karar verərəm şeklinde giderseniz eğer, siz onda o zaman o sahəni severek değil, yani ihtisas olsun diye bir şekilde, olsun da başını girelim şeklinde seçeceksiniz. Ben çünkü Tıp Üniversitesi'nin birinci kursundan itibaren dedim ki ben ürək ve damar cerrahı olacağım. Ve o şekilde de devam ettim. Hedefime karşıma koyduğum hedefe o şekilde gittim. Yani Türkiye'de ürək damar cerrahı olmak için iyi bir seçenektir. Gitmeyi, oraya gidip orada bu ihtisası yeğlenmek bence doğru bir karar olur. Orada da ama yine de seçeceğiniz xəstəxanalar, universitetler, merkezler çok önemlidir. Çünkü ürək damar cerrahisi her yerde size istediğiniz bütün bilgiyi veremeyebilirler. Bir kompleks bir xəstəlikdir bu. Kompleks bir peşədir. Ürək damar cerrahisi dediğinde sadece koroner şuntlama veya qapaq demek değildir. Burada damar cerrahisini yaxşı biləcəksən, anevrizmadır, diseksiyalardır, gerekirse endovasküler işlemlerdir, gerekirse konjenital işlemlerdir. Bunların hamısının birlikte vəhdət şeklinde təhsili verildiği, öğretildiği bir yere gideceksiniz. Yəni, bu Türkiyədə də gedib bunu öyrənməniz mən məsləhət görərdim. Yaxşı bir seçim olur Türkiyədə bu ürək damar cərrahisinə yiyələnmək üçün. Aydan xanım? Digər Hə. sualımız isə peşə kimi müsbət və mənfi tərəfləri və iş yükü barədədir. O, iş yükü, öncə onu deyim ki, cərrahinin iş yükü hər zaman yüksəkdir. İş yükü hər zaman ağırdır. Asan bir cərrahi branş yoxdur. Ürək cərrahisi isə ayrı bir dünyadır. Yəni ürək cərrahisi digər cərrahiləri küçümsəmək məqsədi ilə demirəm. Bunu o ixtisasa başlayıb bitirən və ya o ixtisasa başlayıb davam edən hər kəsə sorsanız, məncə mənimlə eyni fikirdə olar. Cərrahilərin şahıdır. Təpəsidir, ən üstüdür. Çünki bir şəkildə ki, mən hər zaman bütün tələbələrімə deyirəm, tək bir branşız ki, tək bir ixtisasız ki, biz Allah axır getməsin, haşa, Allah bizim yuxarıda, Allah aşağıda biz insanı öldürüb təkrar dirildirik. Yəni insanın həyatı bizim əlimizdədir. Onun ürəyi durdurub, ürəyin üzərində işləyirik. Sonra təkrar ürəyi çalışdırıb insanı həyata döndürür. Və ya ürəyi durmuş insan gəlir, biz onun ürəyini təkrar çalışdırıb, müalicə edib, əməliyyatını edib, sağaldıb həyata döndürürük. Bu müqəddəs bir işdir. Gerçekten de çok böyük bir iştir. Ha, bunun müsbət tərəfi budur. Sən yaptığın işin nəticəsini görürsən. Pozitif kendine şey necə deyirlər, mənəvi olaraq ruhunu qidalandırırsan. Mən işte bunu bundan dolayı ən çox ürək cərrahisini istəyirdim ki, xəstələrə ən azından həyat verə bilim. Biləcəm ki, mən buna müdaxilə etdiyimdə bir çoxu sağalacaq, gedəcək və mənə təşəkkür edəcəklər. Bu mənə mənəvi olaraq rahatlıq verir. Mənfi tərəf isə odur ki, stres yükü çoxdur. Çünki insanın həyatı sənin əlindədir. Dedik ya, öldürüb dirildə bilirsən. Onun ürəyi sənin əlindədir. Sən onu, o ürəyini sənə əmanət etmiş və sən onu sağaldıb evə göndərməlisən. Sadəcə o deyil, qapıda bir sürü onun bir çox qohum əqrəbası var, səni gözləyir. Həm sən onlara o cavabdehlik açısından stresli, həm də ki, təbii ki, bu insanoğludur. Bunun içində negativ düşünən və ya sənə qarşı agresivlik göstərəcək insanlar da olacaqdır içində. İşte çıxdığında bir negativ bir hal olduğunda sənə hücum eləyənlər, sənə təzyiq göstərmək istəyənlər, səni vurmaq istəyənlər, çox yaşadıq biz bunları. İstər Türkiyədə olsun, istər Azərbaycanda olsun. Böyle bir negativ tərəflər də var. Ha bu negativ tərəflər digər branşlarda da var. Urologiyada da var, genel cərrahda da var, beyin cərrahisində də var. Yəni necə deyirlər, meşə çaqqalsız olmaz. Amma bizim ən böyük stresimiz onun həyatı birbaşa sənin əlindədir, ürək. Bağırsaqda bir şey olsa kəsərsin, rezek edersin. Mesela loru dildə deyirəm, dikərsin, geçər bir şəkildə. Bağırsaq 10 metr uzunluğundadır. Qaraciyərə bir şey olsa bir payını kəsib ata bilərsən. Dalağa bir şey olsa çıxarıb ata bilərsən. Böyrəyə bir şey olsa ən kötü ihtimal nefrektomi edersin, bir böyrəklə yaşaya bilər. Yəni, mən bunu necə deyirlər, kılıf uydurmuram, türklər demiş. Amma orada kurtulma şansları var. Ürəkdə yox. Ürək cərrahisində edilə biləcək hər hansı bir xəta affedilməz. Geri dönüşümsüz olur çünkü. Ona göre de çok dikkatli olacaksın. Bak, bu iş stresi en büyük negatif tarafıdır. En güzel tarafı ise neticesinde sen xəstəyə həyat verirsən, xəstə sevinir, bütün ətrafındakiler mutlu olur və evine gittiğinde de sen gururla deyirsən ki, ben bunu mən əməliyyat eləmişəm. Budur. Düz. İndi bir də yenə buna oxşar bir sual gedir. Burada həyat iş balansının qurulması barədə bir sual verir. Həyat iş balansı, bunu deyim ki sizə ilk dönemlerde özel hayatınız falan olmayacaktır. Siz özel hayatı unutun gitti. Özünüze zaman ayıramayacaksınız. Eğer bu işi peşəkar yiyələnmək istəyirsinizsə. Yəni geceniz gündüzünüz olmur. Avrupa'da bilmirəm necədir. Türkiye'de fərqlidir. Türkiye'de çünkü gece nöbetleri çok olur. Ameliyatlar uzun olur. Asistan sayı yeterli olmur bəzən. Sen devam edirsən, səni değiştiren olmur. Ağır əməliyyatlar yorucu olur. Gün aşırı nöbətlər olur. Avropada 7-8 növbət olur bəlkə də maksimum və ya 4 növbət, 5 növbət bilmirəm. Məsələn İlham bəy Almaniyada təhsil alır, o bəlkə bilər. Yəni bildiyim qədərilə 4 ilə 6 növbətdən artıq olmaz bildiyim qədərilə Almaniyada. Amma Türkiyədə elə bir şey yoxdur. Mən 10 növbətlə başladım. Bəzi universitetlər 15 növbətlə başladırdı. Bir gündən bir növbət. Bu səni bitirir. Çox yorur. Ona görə bütün bunlara hazırlıqlı olacaqsınız. Bir də cərrahidə şey yoxdur. Rahatlıq yoxdur. Sən ürək cərrahısan, mən əməliyyat etdim, çıxdım, getdim. Gedəməzsin. Etdiysən, başında duracaqsan. O xəstə stabillənə qədər asistan dahi olsan, bir müddət sən yaptığın işin takip edəcəksin. Bu, ilk dönemlerde sən böyle yaparsan, mənim yeni başlayan rezidentlərə tövsiyəm budur ki, xəstənizə sahiblənin. Çünki sən sahibləndikcə abilərin də, sənin üstündəkilər də, hocaların da səni xəstələri sahibləndiyini görəcək. Və gördükcə sənə daha çox güvənəcək. Sənə güvəndikcə də sənə daha çox iş verəcək. Çünki bizim iş elədir ki, sənə birisi bir şey verməlidir ki, səni əlin işləsin. Sənə birisi güvənib bir şey verməzsə, sən eləcə gedib günü gün edib gedib gələcəksin, kitab oxumaqla həkim olunmaz, cərrah olunmaz. Cərrah teorinin üzərinə bir də əl işini gətirməlisən. Nə qədər çox kitab oxusan da, bir o qədər də əlin çalışmalıdır. Oxuduğunu tətbiq eləməlisən. Tətbiq eləmən üçün də xəstəyi sahibləndiyi, xəstə ilə ilgiləndiyi, xəstəyə can yandırdığı, zaman harcadığı göstərəcəksən. Etməzsən, heç kim sənə əlindən tutmayacaq ki, gəl mən sənə dikiş atdırım, əməliyyat etdirim. Yəni ağlamayan bəbəyə pəpə verməzlər şəklində. Sən istəməzsən, istəməyin də bu şəkildə olacaq. Kimsə sənə bir şey verməz. Deyəsən dondu. Ee, yok, Aydın gəlir səsiniz dərd olmuyor. Hə, indi gəlir. Türk imkanla bağlı konuşmaq Səsiniz ki, getdi. orada gəlir Aydan. səsim indi. İndi gəlir, buyurun. Hı -hı. Səsiniz qırıq-qırıq gəlir, indi yenə dondu. Aha, gəlir Hə, Aydın. indi gəlir. Hı -hı. Hə, əla. Biraz da indi Türkiyədəki elmi araşdırmalar və iş imkanları ilə bağlı soruşmaq istəyərdik ki, orada vəziyyət necədir bu barədə? Belə deyək, Türkiyədə iş imkanı var. Elmi araşdırma universitetdə sən özünü necə göstərməklə bağlıdır. Universitetdə sən dediyim kimi bu işgüzar bir şəkildə özünü göstərsən və özün bir şeylər etmək istədiyi hocalar və abilər və böyüklər və bildirsən və onlardan bir yol göstərilməsini istəsən, heç kim sənə xeyir deməyəcəkdir. Hər kəs əl tutacaqdır və hətta çox məmnun olacaqlar ki, gəl biz də məqalə yazırıq, sən də burada bu işləri gör. Yəni işin mətbəx hissəsində başladacaqlar, məqalə yazdıracaqlar, deyəcəklər PowerPoint-unu hazırla, dosyasını hazırla, bunu bilgisayarda topla, git. Bu al 5 dənə məqaləyi bu hissələrini tərcümə elə və ya bu konularla ilgili internetdə məqalələr indir. Bu hesabla sən məqalə yazmağın girişlərini öyrənəcəksən. Amma Türkiye'de bundan sonra qalıb işləmək o kadar da çətin değil. Çünkü Türkiye'de bitirmiş, diplomunu orada almış herkes Türkiye'de cerrahi fəaliyyətdə buluna bilər. İcazə var. Bunun üçün özel xəstəxanalarla görüşürsən, devletdə də artıq işləyə bilirsən. Bizim dövrümdə yox idi. Sonradan çıxdı. Azərbaycanlılar Türk soyluluq bəlgəsi alaraq devlətə müraciət edə bilirlər və devlət xəstəxanalarında işləyirlər. Amma son dövrlərdə biraz bir problemlərimiz var. Necə problemdir? Deyəsən, denklik imtihan buradan bitirdikten sonra önce bir denklik imtihanına girmeniz gerekir. Bəli. Denklik imtihanına girdikten sonra sizi birbaşa uzman TUS'a bırakmırlar. Evvel birbaşa TUS'a bırakırdılar. İndi orada bir mecburi hizmet çekmeniz lazım. Türkiye'de hizmet etmek için. O da indi öz həkimlərinin saylarının yetersizliği, bölgelere gitmek isteyen həkimlərin saylarının yetersiz olmasından dolayı xaricdən gələn tələbələri mecburi hizmete gönderirler devlette. Bir yarım, bir yıl neyse orada hizmet göstersen ve ondan Bəli. sonra gününü doldurduktan sonra uzmanlık imtihanına bırakılırsan. Onun da avantajı var. Nedir? En azından Türkiye sistemini öğrenirsen. Türkiye'deki xəstəxana quruluşunu, xəstə takip etmə, acildə en azından təcil tibbi yardımda zaten çünkü geçirsən çox zaman bunları və orada çeşitli xəstələri görürsən, xəstəliklər görürsən, yaxşısını, pisini öyrənirsən. Bu da sənin üçün bir pozitiv, bir həyat təcrübəsidir. Ondan sonra da TUS'a girib müəyyən bir yerdə istediğin ixtisasa uyğun olaraq qazandığın bala görə fəaliyyət göstərə bilirsən. TUS'u bitirdikten sonra da devlette işlemek için bu şeyi aldıktan sonra bu Türk soyluluk belgesi aldıktan sonra yine şeye gideceksin. Eğer devlette işlemek istiyorsansa mecbur hizmete gideceksin. Mecbur hizmete geçip vatandaş olmasan dahi mecbur hizmete gideceksin. Ve o mecbur hizmeti bitirdikten sonra ihtisasa uygun olarak gidersen bu sefer. İse orada kalıp devam edebilirsin veya yığdığın bala göre, mecbur hizmet balına göre, hizmete göre müxtəlif xəstəxanalara açıqdan atama diye bir şey var. Təyinatla geçiş yapabilirsən. Türkiye'de fəaliyyət göstərmənin avantajı yüksəkdir. Təzə başlayanlar üçün. Birinci növbədə nə deyəcəm mən bunu? Bütün təzə başlayıb rezidenturaya girib və bitirmə aşamasında olan hər kəsə tövsiyəm. Rezidentura bitirdiyində əlində mən rezidentim, uzmanım şəklində mən hər əməliyyatı edərəm düşünməyə. Edəməzsin. Mümkün deyil. Edərsin. 10 xəstədən 5-in 6-sını o dünyalıq eləyərsən, digər 5, 4-ünü 5-ini də yarımcan eləyərsən. Çünki sən müəyyən bir müddət yenə də bir təcrübəli insanın yanında əlvi gücləndirmək üçün qalıb işləməni tövsiyə edirəm. Mən uzman olduqdan sonra hemen oturup aktif cerrahi ile meşgul, yani özüm xəstə götürmədim. Bir 2 yıl, 3 yıl tabii bizim abilerimizin yanında işledim ben. İlk işlediğim yer benim özel sektörde Erzurum'daydı. Bir 2 yıl yarım orada işledim. Orada her gün en azından bir ve iki ameliyat edirdik o zamanın dönemine göre. Yaxşı ameliyat yani, ildə təxminən bu 250-300'e yakın ameliyat edilirdi. O şekilde ben özümü inkişaf ettirdim. Yani asistanken sen rahatsan. Niye? Bir problem olsa nasıl olsa hocamı çağıracağım. Büyüğümü çağıracağım. Arkamda benim desteğim var. Ama uzmanken öyle bir şansın yok. Çünkü bu sefer seni çağırırlar. Bir peşekar olarak. Yetiş. Sen o seviyeye gelebilmen için yetişip imdad elini uzatabilecek bir seviyeye gelebilmen için yine de bir büyüğün yanında, bir tecrübenin yanında yine de özünü inkişaf ettirmelisən. Təcrübə qazanmalısan. Bu kişiden kişiye, cerrahdan cerraha değişiklik göstərə bilər. 2 yıl da ola bilər, 3 yıl da ola bilər, 4 yıl da ola bilər, 1 il də ola bilər. O sənin özünü necə inkişaf etdirməyə bağlıdır. Ondan sonra o abin də zaten görürsə, hə, sən artıq xəstəyə necə sahiblənirsən, yaxşısan, ilgilənirsən, əməliyyat yaptıb qaçıb getmirsən, o da sənə başlayacaq əməliyyat sırasında bir şeyler yaptırmağa, bir anastomozlar etdirməyə veya bir minimal ameliyatın başlangıcını sənə bırakacaq. Sonra yavaş yavaş ameliyatın sonu sənə bırakacaq. Sonra yavaş yavaş karşıya geçecek ameliyatın baştan sona kadar sənə etdirəcək. Bunlar mərhələ ilə olan şeylerdir. Bunları zamanla üzerinizde işleyerek elde edebilirsiniz. Bunu sen Türkiye'de edebilirsin. Dünyanın diğer şekiller, ülkelerinde bilmirəm nətər olar. Ama Türkiye'de bu konuda başarılı olursun. Hı. Düzdür. Bizim elə özümüz də Türkiyədə bu rezidentura mərhələsinə bağlı bir seriya hazırlamışdıq. Çünki siz dediyiniz kimi bu məcburi xidmətdir və yaxud da bu denklik imtahandır ki, uşaqlar daha ətraflı məlumata sahib olsunlar. Lakin indi dəyişilib biraz proseslər. Amma siz dediyiniz kimi müsbət cəhətləri də çoxdur bunun. Ki, ən azından TUS imtahanı verməmiş vəziyyəti görə bilirlər staj dönəmində Tabii Türkiyədəki ki. vəziyyəti. O Həm cəhətdən. vəziyyəti görürlər, həm də ki həkimlik eləyirlər. Burada Hmm. məsələn mən Azərbaycanda Tibb Universitetində oxuduğumda dördüncü kursdayken artıq gedirdim. O zaman indiki Səhiyyə Nazirinin yerində təcili tibbi yardım xəstəxanası vardı. Orada mən reanimasiyada gecələr növbət tuturdum. Hmm. Gündüzlər dərslərdə, gecələr də orada növbətlərdə dururdum. Həftədə ən az 2 dənə, bəzən 3 dənə gedirdim orada pulsuz növbətlər tuturdum ki, yetər ki mən təcili xəstəyə müdaxiləyi öyrənim. Damar yolu açmağı öyrənim, iynə vurmağı öyrənim, təcili xəstəyə ürək masajı necə yapıla bilər və ya o vəziyyətdə necə qərar verilir. Onları Hmm. öyrənim. Yəni, iyi kötü bir dəstəyi oldu. Və o şəkildə biraz mən özümü öz üzərimdə işləyərək getdim mən Türkiyəyə. Sizə də tövsiyəm odur yəni. Üzərinizdə Hmm. işləyin. Düzdür. Çünki siz həkim olacaqsanızsa əgər, həkimlik edəcəksiniz əgər, xəstə ilə təmas edəcəksiniz. Xəstə görəcəksiniz. Getdim müəllim şey dedi, dərsləri açdım. Heç indiki tələbələrə baxıram, oxumaqları da zəifdir. Çox zəifdir. Gələn tələbələrimizə baxıram, mənim 3 dənə xarici qrupum, ingilis dilində qrupum var, 2 dənə də Azərbaycan dilində qruplarım var. Təəssüflər olsun ki, indiki tələbələrin oxumaqla da arası yoxdur. Kafalarına koymuşlar bir şey. Onsuz da Almanya'ya gideceğim. Onsuz da Türkiye. Ya tamam da sen temeli oxu da. Sen bu temeli okumadan gidip bir günde, bir yılda Almanya'nın imtihanlarının suallarını ezberleyerek girmekle hekim olunmaz. Özünü inkişaf ettirməlisən. İndidən oxumalısan ki, sen o suallara da geçtiğinde rahat olasan. Sen çünkü bazen de Azerbaycan, sen çünkü öz ana dilinde müzakirə edirsən, düşünürsən, fikir yürüdürsən, değil mi? Almanca okuduğunda en azından onu çevirəcəksən ana dilinə. Sən onu bilməzsən o təməl tibbi, Almanca okuduğunu da anlamayacaqsan. Təməl tibbinizin üzərinə düşün, oxuyun. Sadəcə imtahan xətrinə oxumayın. Öyrənmək xətrinə oxuyun. O ən önəmlisi şey budur. Rezidentura mərhələsi daha çox öyrənmək olmurdu. Çünki orada iş saatları da, növbətləri də uzun olur. Daha çox praktiki olur. Elə ən yaxşısı universitet Xeyr. əsasında ya təməl fənləri məncə universitetdə öyrənmək Hə, daha asandır. təməl fənləri universitetdə Təməl olacaq. fənləri bəli. Rezidenturada öyrənmək hər zaman var. Yox, Baxın, öyrənmək aha. məsələn, rezidenturada budur. Artıq sən uzman həkim sayılırsan. Daha doğrusu yarı uzman həkim sayılırsan. Hı. Çünki sən təməl kliniyi keçmisən. Türkiyədə də elə elətdirirlər. Baxın, Türkiyədə səni bir il staja göndərirlər. 6-cı kursdan sonra internlikdə səni xəstəxanada öyrədirlər. Yəni rezidenturada sən durmadan öz ixtisasınla əlaqədar kitab oxumazsan və öz ixtisasına qonşu ixtisaslarla əlaqədar. Məsələn, mən ürək damar cərrahisi değil mi? Ben ürək damar cərrahisi ilə ilgili kitabın, daha doğrusu qonşu akraba ixtisaslar nədir? Kardiologiyadır. Ən çox qarşımıza çıxan xəstəliklərdən birisi endokrin xəstəliklərdir. Yəni Hı. terapiya. Sonra pulmonologiya, akciğer xəstəlikləri. İyi kötü də bir də nevrologiya bilmemiz lazım. İskemik seviyeleri, hemorajik seviyeleri bu durumda ne yapacaksın? Necə yanaşacaksın xəstəyə? Epileptik statusları, bunlar konfüzyonları, bunları biləcəksin. Və genel cərrahi və bağırsaq keçməməzlikləri əsasən qaraciyər yetməzliyi tablolar. Yəni görürsən, bu təməlin sənin yenə də arxanda izləyir səni. Hı. Sən bunları bilməzsən, nə sənə? Xəstə gəldi kəskin qarınla, kəskin qarın şikayəti ilə. Kəskin qarın şikayətində nə ola bilər? Akut mezenterik arter iskemisi ola bilər, peritonit ola bilər, mədə perforasiyası, yəni müxtəlif hər şey ola bilər, elə deyilmi? Diseksiya ola bilər, anevrizma rüptürü ola bilər. Yəni sən bu təməlliyi və özününkünü hamısını biləcəksən ki, onlara uyğun simptomları diferensiya edəcəksən. Kardiyologiyadan da ən çox sənin içli dışlı olduğun kardiyologiyada ritimləri biləcəksən. EKG oxumağı biləcəksən. Exodan anlayacaqsan. Exo parametrlərini biləcəksən. Ha, bunlar çox önəmlidir. Sadəcə mən ürək damar cərrahiyəm, ha, damarın burasında 50% darlıq var, burasında 70%. Tam buna bypass yox, ondan geçmir. Yəni bunları hamısını bilmən lazım. Ona görə də devamlı oxuyacaqsan. Bizim mesela rezidenturada burada o da yoxdur, zəif. Onun da ən böyük səbəbi nədir? Bilirsiniz Azərbaycanda ən böyük problem nədir? Mərkəzi rezidentura sistemi yoxdur, bazası yoxdur. Tələbələr hərəsi bir yerdədir, sürünür. Bir cərrahın yanında və ya bir kardioloqun yanında və ya bir terapevtin yanında sadəcə ona kömək eləyir ki, o kardioloq yanında gedir, texnikəri eləyir. Texnisyenlik yəni. Anjiyosunu yapır ki, əli öyrəşsin. Amma sən xəstə aparmır. Anjiyosunu yaptı, 1-2 saat dursun, çıxıb gedir. Amma bizim özümüzün klinikamız olsa, adı var, içi boş. Klinikada tələbələrə xəstə verilsə, anjiyo yaptırılsa, daha doğrusu anjiyo yapılırkən salona alsa, onun həkimi, müəllimi desə ki, gəlin tələbələrə anjiyo var və ya o tələbəyi soxsa klinikaya, rezidenti yəni. Bu xəstələr sən takip edəcəksin, anjiyo hazırlayacaksın. Bu xəstələr sən takip edəcəksin, pacemaker'ı hazırlayacaksın. Bu xəstələri sən takip edeceksin, CRT için hazırlayacaksın. Bu xəstələri sən takip edeceksin, kalp damarla birlikte biz buna TAVI yapacağız. Yani TAVI transaortik valve implantasyası anjiyo metoduyla. Yani bunlar bir kompleks merkez olması lazım. Bizdə yoxdur. Var ya, içi boşdur. Xəstə yoxdur içində. Və həkim xəstəsini bu səfər tələbəyə, rezidentə əmanət etmək istəmir. Çünki tək ki xəstə gəlir, bir iki dənə xəstə, onun üçün dəyərlidir. Yəni o, daha digər şeylərini danışmaq istəmirəm Azərbaycandakı vəziyyəti. Dəyərlidir, ona görə də bir şey xəstə başına bir şey gəlsə, həkim baş ağrıyacaq. Burada Azərbaycanda klinikaya xəstə gəlmir. Bizim problemimiz oradadır. Həkimə xəstə gəlir, həkim xəstələrə. Amma Türkiyədə, Avropada klinikaya xəstə gedir. Mərkəzə xəstə gedir. Və sən orada rahatsan. Xəstə görəcəksən. Həkim də inkişaf etdirən tək şey xəstə ilə işləməkdir. Düzdür. Elə mən də bunu nəzərdə tuturdum ki, gərək təməlli universitetdə qoyaq ki, sonra ixtisas üzrə ixtisaslaşa bilək daha rahat. Bəli, bəli. Təməli sən oxumazsan, fundamenti sən tökməsən üstünə 9 mərtəbə bina tikə bilərsənmi? Əlbəttə ki, xeyr. Torpağın üstünə 9 mərtəbə bina tökdüyün anda dağılacaq. Fundamenti sağlam quracaqsan. Məsələn, sən indi endokrin xəstəlikləri terapevt və ya şəkər xəstəliyini və ya inflamasiya, reaktiv inflamasiya, bakteriyel, abakteriyel inflamasiyaları sən patofiziologiyadan öyrənməzsən, sonra onu klinikada anlamayacaqsan. Devamında da sonra öz yanına sən xəstə gəldiyində də yenə də anlamayacaqsan. Çünki eyni enfeksiyon, inflamatuar reaksiyaları biz ürək damar cərrahisi xəstəliklərində, əməliyyatlarında da görürük. Eyni şeylər bizdə də hələ də görürük, davam edirik. Mənim o təməl bilgim olmasa mən bunu davam etdirəməzdim. O təməl önəmlidir. Düzdür. Bir də Türkiyədəki bu vəziyyətlə bağlı, yəni hocam mobbinq həqiqətən çoxmu güclüdür? Məsələn, bəzən deyir ki, kıdəmli asistan öyrədir çox şey. O da bəzən mobbinq edib öyrətməməzlik edir ya da əməliyyata girə bilmə imkanını azaldır. Bu vəziyyətlə bağlı nə deyə bilərsiniz? Necə? Mobbing uyguluyorlar deyirsən? Bəli, bəli. Bu deyək ki, daha belə üst kıdəmlərlə aşağı kıdəmlərə mobbinq. Hər zaman vardır o. O mobbing değil, belə deyək də, cerrah deyir, Türkiye'de belə bir kəlmə var. Çayda dəm, cerrahide kıdem. Kıdem her zaman önemli rol oynuyor. O mobbing değil, belə deyim də, sən psikiyatriyada belə bir şey var. Kompleksi olan insanlar özlerini alttaki insanları ezmekle tatmin edir. Mən də yaşadım eyni şeyi. Amma mən heç vaxt hər zaman qarşıma qoyduğum şərt buydu. Heç vaxt özümə rəva bilmədiyimi başqasına etməm. Mən çöməz olduğumda inanılmaz çox mobbing yaşadım. İnanılmaz çox. Mən 9 Eylül Universitetinə gəldiyimdə birinci Azərbaycanlıydım. Yəni kalp damar cərrahisi kafedrasında ilk Azərbaycanlıydım. Başqa məndən qabaq heç kim gəlməmişdi. Məndən sonra da gələnlərə də soruşarsınız, belə Azərbaycanda işləyən bir çox şey var. Onlara mənim haqqımda nələr danışıblar, nə qədər pozitiv danışıblar. Çünki Mənə edilən o mobbinglərə rağmen mən heç kimə heç nə eləmədim. Özümü inkişaf etdirdim və mənimlə ilgili məndən sonra gələnlər niyə aldılar? Çünki mən pozitif bir etki yarattım. Ona görə qəbul etdilər məndən sonra gələnləri. Və məndən sonra gələnlərə də hər zaman mənimlə ilgili pozitif şeylər çox danışdıqları üçün, yəni Türklər demiş ki, sayı biraz yüksək tutdum da mən orada. Neyse. Yani mobbing her zaman var. Mobbing her zaman var. Esas mesele odur ki sen o mobbingi, mobbing demeyelim ezme Türkçe'de. Sen onu kaldıracaksın, sabredeceksin. İçine bakacaksın. Çünkü sen oraya möhtaçsan. O abiye de möhtaçsan, o hocaya da möhtaçsan, o sisteme de möhtaçsan. Almanya'da gitsen aynı mobbing var. İngiltere'de gitsen aynı mobbing olacak. Cerrahide her zaman vardır. Türkiye'de en azından aynı kandan, aynı candansan hele hele şimdiki halimiz bizim daha yüksekti. Niye diyeceksin? Ben gittiğimde Azerbaycan'ın geosiyasi vəziyyəti də ağır idi. Yəni Azərbaycan Birinci Qarabağ müharibəsində məğlub şəkildə idi. Azərbaycanın ekonomik durumu zəif idi. Hətta o zaman belə qardaş ölkə olsaq belə, qardaş qandan olsaq belə bizə Erməni kimdir ki ona güc gələmədiniz şəklində bizə o açıdan belə mobbing edənlər olurdu mənə. Mən onları belə yaşamışam. Amma indi isə biz daha məğrur, daha başıdik və qürurlu şəkildə gedirik və hətta ondan sonra Azərbaycanın bir çox tələbəsinin tut birincilikləri oldu. O belə bizim üçün böyük puanlar qazandırdı. Və indi uje deyirəm meşə çaqqası olmaz. Bizim içimizdə pis olanlar da vardı. Məsələn, Ege Universitetində adlarını çəkmək istəmirəm. İki dənə ürək damar cərrahı vardı ki, ondan artıq dad etmişlərdi. Bunlar bir gitsin də qurtulsaq. İndi Azərbaycanda var. Yəni elə eləyənlər də çoxdur. Mən məsələ Rəşad Mahmudov da ağız dolusu övgülər danışacaq, Ege ixtisaslıdır. Mirəli bəy şeydə bizim TCK-da o da müəllimimiz olacaqdır. Mirəli Məcidov. O da Ege ixtisaslıdır. Bir dönemde bitirdik. Yəni ondan da çok iyi danışırlar. Kötü danıştıkları da var, konuştukları da var yani. Öyle bir şeyler de var. Ben indi yani mobbing demeyelim o cerrahinin dezavantajlarıdır. Olmazsa olmaz. Aysa olmazsa olmaz. Sen dişini tutacaksan, işini göreceksen, sabredeceksen. Hatta ben bir misal çekeyim. Ben mesela İstanbul'da 4 nəfər birlikte başlamıştık. Onların içinde en balacası yani en kıdemsizi bendim. Bir ay, ay yarım arayla. Onlar benden kıdemli sayılırdı. Bir gün bile kıdemli sayılır cerrahide. Bir gün bile oldu senin kıdemlindi. Bitti. Yandın. Ben ne bileyim öyle bir şey var. Ben de bilmiyorum. Azerbaycan'dan gelmişim. G4'ünde yayın ortasında başlayardım. Bunlar bilirlər. Ona göre bunlar hamısı yayın ortasında tut cevap çıxar çıxmaz hemen başlayıblar. Mənim cevabım çıxdıqda mən gözlədim sentyabrda getdim. Sentyabrın 28 mi 29 getdim. Oktyabrın 3'ü başladım ixtisasa. Mən bir xeyli Bakıda elə dincəldim. Ne bileyim ki bilseydim öyle kıdemli muhabbeti o kadar ciddiyse elə gedərdim yayın ortasından kəstirərdim kafedranın ağzını mən başlayıram deyərdim yani. Neyse onlar benden bir ay, ay yarım kıdemliydiler. Hamısı mənim üzerimde tepemdeydiler. Ama arkadaşlığımız vardı, münasebetimiz olduğu için böyle bana kıdemliyi katılamadı. Ama onların içinde bazıları mesela bazılarını bir üstümüzdeki abimlerimiz vardı. Bir tanesi, bir iki tanesi var ki onları yanına çekirdi. Onlara daha çok destek verirdi. Ki ben deyirəm ama ben Azerbaycan'dan gittiğim için sadece kıdemsiz olduğum için değil, Azerbaycan'ın bu geosiyasi vəziyyətlərindən dolayı bile mobbinge maruz kaldığım için mənə o açıdan bile baskı uyguluyordular. Mənə istəmirdilər bir şey elde edeyim, bir şeyler öğrenip. Onlara destek verirdi. Onu qabağa çekirdi. Beni her zaman əzirdi. Mesela növbət devridir indi. Mən gecədən qalmışam. Bütün günü çöməz demək olar ki, yatmır, əziyyət çəkir. Bir saat yatsa sevinsin. Bir saat, 2 saat maksimum yatsa öp başına koy ki, "Aa, yatmışam, dincəlmişəm." Bütün servisin, reanimasyanın bütün angarya işləri, zır zibil işləri sənin belindədir. Gəlmişəm servisə, saat 9-da gəlir. Gəlməsi lazımdır 8-də. 9-da gəlir abisi, kıdemlisi. Onun çöməzi də erkəndən gəlir. Amma abisi gəlmədən vizit, yəni devir təslim işi yapamırıq. Bu gəlir 9-da. Öncə bir çay içəcək. Sonra bir sigaretini çəkəcək. Sonra oturacaq bir qırqır yapacaq. Neyse bir vizitə başlayaq. Vizit devir təslim başlarkən bu saatda artıq elə geç saatdə başlayırıq ki, oldu 10, hocaların gəlmə saatidir həftə sonu. Hocalar gəlir vizitə. Hocalardan vizit atırıq. Biri gedir, biri gəlir. Biri gedir, biri gəlir. Neyse saat 12-yə qədər mən hələ çıxa bilməmişəm. 24 saat xəstəxanadayam. Saat 12 olub. Ayaqda zor dururam. Завтрак eləməmişəm. Bütün gecə də işləmişəm. Saat 12 hələ devir təslim işindəyəm. Bitirəməmişəm. Səsimi çıxaramıram. Devir edeceğiz. Yapacağım şey. 12'de devrettik mi? 12'de devretmişimiz, yani işimiz 12'de bitmesine bakmayarak yine de Faik'cim sen bunları da halledersin. Günün yapılması gereken işleri mənə yüklüyor. Bunlar da yaparsın, bunlar da yaparsın da ondan sonra gidersin. Olur mu abicim? Tamam abi diyorum. Ya ne yapayım? Yapması gereken onun çömezi var. Onu yüklemiyor, mənə yüklüyor. Hemen onu da edirəm. Onu dediğim sırada aha, hele hocaların tamamı viziti bitirmemiş. Birisi daha gelir. Onunla da vizit atırıq. O da mənə bir şey deyir. Onlar da eləmək zorundasın. Mən 2-yə qədər bəzi xəstəxanada qaldığımı bilirəm. Həftə sonu, bir dənə həftə sonum var. Gün aşırı növbətdəsən. 6 gün gedəcəm, pazar gün səhər tezdən yenə gələcəm. Hələ çıxa bilmiş deyiləm. Səsimizi çıxartmırıq. İşləyirik. Çünki bilirəm ki, mən orada asılıyam. Mən orada nə zaman səsimi çıxartmağa başladım? O zaman mən peşəkarlaşdım. Gücləndim. Mən o zaman bir dənə abi ilə kavga etdim. Üçüncü sənəmdəyim artıq. Orada da haklı olduğum için ha. Kavga ettim dediğimde haklı yerdeydim. Yani durduk yere kavga etmedim. Adam şeye karşı kendisini göstermek için. Şu anda hatta münasebetimiz var. Telefonlaşırız da şey yoktu. Yani düşmançılığımız yoktu. Ben oradakiler herkesten telefonlaşıyorum her yere. Hocaya kendisini böyle yüksek göstermek için bir tane ağır xəstə vardı. Konjenital bir xəstə. Onunla ilgili çok negatif bir şey söyledi. Çok terbiyesizce bir beni alçaltacak bir şey değil. Ben dayanamadım. Ters cevap verdim ona. Hocanın yanındaydı. Profesör yanındaydı. Hoca da bildi ki ben haklıyım. Sustu, hiçbir şey demedi. Ben hatta bölüm başkanımıza karşı bile çıkmış insanım dördüncü kursa. Ters cevap vermiş insanım. Çünkü haksızlığa dayanamadım. Ama ne zamana kadar? Artık kendimi ispat ettikten sonra. Önce kendini ispatlayacaksın. Ki sen bu işleri yapmışsın, sesini kesmişsin, iş görensin, iş güzelsin ve işinden de eminsin. Ha, bağırmak çağırmak dediğinde tekdir etmek değil ha. Onu da misalını çekeyim. Mesela bir olay oldu. CPR hocamızın bir xəstəsiydi. Bypass etmiştik. Servise gidecekti. Yani artık normal stasyona ortağa alacaktık. Stasyonara çıkma ərəfəsində xəstə SVO geçirdi. Yani iskemik atak geçirdi. Serebrovasküler olay, hadise. Hemen xəstə CPR yaptık, entübe ettik, CPR altında kateter taktım. Yani xəstə həyata döndürdük. Hocam geldi bana hesap sordu. Ters bir şekilde. Yani sanki xəstəyi mən öldürmüşüm. Ama ben de hocanın yani ne şiş yansın ne kebap. Elə cevap verdim ki sert bir şekilde dedim ben edilenlerin hamısını etmişim. Tak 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 bunlar. Hiçbir şey eksik değil. Her şey edilmesi gereken ne varsa hamısını etmişim. Ve hoca da bana hiçbir şey demedi. Çünkü haklıydı. Sadece hoca çok aşırı derece parladığı için ve ben de karşısında dedim ki hocam beğenmezsinizse beni atabilirsiniz beni asistanlıktan. Direkt dedim. Hatta ben şu an dilekçe de yazdım, verdim qabağına. Bu benim istifa dilekçem. Çünkü beni xəstənin haksız yere ölümüyle ve ölümüne sebebiyetle suçlayamazsın dedim. Yani gerekirse bağırırsın, çağırırsın ki de bağırırsın da çağırırsın da söyürsen de təkdir de edirsən başka şey, xırda xırış şeyler için. Onlar sesimizi kesir. Hocadır da, abidir, böyüğümüzdür. Ama burada edemezsin dedim. Çünkü ben burada xəstəyə zərər verməmişim. Böyle bir şeyler de var. Ha mesela o bir hadise vardı. Dedim ya hocanın yanında ters çıktım abimiz. O mesela beni savunduğu da olmuş. Mən daha çöməzəm. Birinci yerindəyəm. Sapet çıxartmağa daha təzə-təzə başlamışıq. Damar çıxardacaq. Ən böyük həvəsli ilk cərrahi işləm edirik. Hocaya yetişdirməyə çalışırıq. Damar çıxacaq. Ayaqda damar çıxardırıq. Mənə bir dənə həmşirə vardı. Orada məsələn mobbingi sadəcə kıdemlilərdən deyil, həmşirələrdən də yeyirsiniz. Bir çox belə özünü bilməz təcrübəli həmşirələr var ki, çoxsu əsla sənə mobbing uygulamaz, səni dəstək verir. Tam tərsinə, sizə hər zaman kıdemli həmşirənin peşindən dolaşın. Bir hara getsəniz. Çünki kıdemli həmşirə hər zaman səni Türkçədə bir şey kıçını toparlayan kişilərdəndir. Dəstəkləyəcək. Neyse bu mənə mən bundan Safen üçün kibar qayçı istədim. Mənə götürdü balta ağızlı belə çox pis kəsən ağır belə bərbad qayçı verdi. Mən əziyyət çəkirəm, təkrar deyirəm mənə qayçı ver, vermir. Bununla işləyəcəkdim. Belə səsini yüksəldincə abim qalxdı. Buna bildiğin dişinin dibindən çıxan hər şey dedi. Yəni daha yere vurdu, yerden göğe vurdu. Ağzına gelen her şeyi dedi. Berbat vəziyyətə soktu. Dedi Faik Bey ne istəyirsə ona vereceksin. O doktordur. Sen hemşiresin. O ne istəyir onu vereceksin. Bitti. Ha, bak öyle bir şey bizde var. Kıdemli gerekirse koruyur. Ben de mesela hiçbir zaman asistanlarımı ezdirmezdim. Her zaman desteklerdim, iş yaptırırdım. Çünkü sen birinci növbədə şunu düşün. Asistana altındakine iş yaptırırsan ki sen işi rahatlatsın. İki, iş yaptırırsan ki sen de özlü bir şey hissedersin. Hoca hissedersin de. O da sana zevk verir. Üç, iş yaptırırsan ki sen hakkında iyi konuşsun. Kötü niyetli olmamaya çalışın. Çox sağ olun cavabınız üçün. Bir də belə bir sualımız da var ki, qeydiyyatdan gələn suallar ki, mən sırf bir ixtisas planlayıram gələcək üçün, amma bilmək istərdim ki, Türkiyə bu branşda rezident gəliri necədir? Yəni kənardan heç bir dəstək almadan keçmək olarmı? Bu Geçinə bilərsiniz. Hı. Türkiye'de bir dəqiqə, əvvəl bizim vaxtımızda kimi deyil. Bizim vaxtımızda heç bir qəpik almırdıq. Yəni 10 növbət devlet tutu, özel, kendi öz növbətimiz vardı devletdə. 5 növbətdə məcburdum ki tutam ki geçineyim. Amma bu dəqiqə Türklərin öz vətəndaşları qədər rahat bir maaş alırsınız. Bu maaş da sizə artıqlamasıyla bəsdə ailələr içində, ailəli insanlar içində geçerlidir. Yeterlidir. Hı, anladım. Bir də benim bir sualımız var ki, Türkiyədə uzmanlığı ümumi neçə ildə bitirmişsiniz? Bildiyim qədərilə kardioloji 4 ildir və bu 4 ildə həm cərrahi, həm invaziv və sairə tam öyrədilirmi? Yoxsa 4 ildən sonra yan dal seçmək lazımdırmı? Kardiyoloji başka şeydir. Kalp damar cerrahisi başka şeydir. Yəqin ki, Kardiyoloji, kardiyoloji yani kardiyologdur. O hı, 5 illikdə əvvəl, indi bilmirəm 4-ə düşüb müdür bilmirəm. Əvvəl 5 idi. Ürək damar cərrahisi, yəni kalp damar cərrahisi 6 il idi. İndi eləyiblər deyəsən 5 il. Mən uzman olduqdan sonra 5-ə düşürdülər. Onu da niyə elədilər? 5 ildən sonra konjenital cərrahi üçün yan dal seçeneği koydular. Yəni anadan gəlmə ürək qüsurları əməliyyatı üçün də ixtisas almalısan. Məsələn, əvvəl mənim vaxtımda məzun olduq. Biz ürək damar anadan gəlmə ürək qüsurlarının əməliyyatını da etmə yetkisinə sahibəm mən. Amma etmirəm. Məndən sonrakılar hamısı təkrar yan dal vermək zorunda. Amma Türkiyədə yenə də bir yerdə işləyə bilmən üçün məndən öncə bitirmiş abim də vardı ki, o yan dala girdi. Konjenital cərrahi üzrə yan dala girdi. Yəni 5 ildən sonra ürək damar cərrahisi 5 illikdir. 5 ildən sonra yan dal için ancaq şey yapabilirsin. Konjenital için yan dal yapabilirsin. Kardiyoloji farklı şeydir. Kardiyoloji ürək damar cərrahisidir. Kardiyolojide orada birbaşa mesela kardiyolog olmaq istəyənlər o bildiyim qədərilə elə anjiyo da yapar, pacemaker da taxar, aritmiyasıyla da məşğul ola bilər. Hə, nə eləmək istəyər? Orada bilmirəm çıxıbmı? Orada öyle bir ayrı aritmiya şeyi yan dalı var mıdır, yox mudur onu bilmirəm. Özünü geliştirmek için tekrar edirəm. Biraz önce konumuzun başında da dedim. Hiçbir branşta uzman olduktan sonra ben bunun hamısını ederim demeyeceksin. Müəyyən bir dönəm qalıb orada özünü inkişaf etdirəcəksən. Kardiologiyanın içində də ən çətini aritmiya bölümüdür. Aritmiyayı seçmək istəyənlərin orada qalıb aritmiya alanında necə də ad salmış, ün salmış insanların yanında bir 3 il, 4 il işləməsini ən az tövsiyə edirəm. Çox sağ olun. İndi burada uşaqların belə yazdığı suallar var. Bunlar benim. Birinci kurslara yay üçün məsləhətiniz nə olardı? Əslində biz bunu webinarın başında biraz danışdıq. Birinci kurslara Birinci kurs tələbələrin mi? Bəli, bəli, birinci kurs tələbələrə deyir yəqin ki. O birinci kurs tələbələrini şey rezidentura değil, normal tibb üniversitesinin tələbələrini diyeceğim bir şey yoktu. Sadece o kurs dönemleri yaxşı oxusunlar. Sonra birinci kurstan sonra deyəsən praktika yoktur. Hiçbir şey edecek bir şeyler yok. Onlar özlerini yormasınlar. İkinci, üçüncü kurstan sonra. Sadece birinci kurstaki tələbələr özlerini inkişaf ettirmek için kitaplarını daha iyi yani harici materyallardan alsınlar, okusunlar. Xarici materiallarda və İngilizcələrini inkişaf ettirsinlər. Yəni basitcə İngiliz dilində oxusunlar, həm Azərbaycanca, həm İngilis dilində müqayisəli şəkildə özlərini inkişaf etdirsinlər. Hı. Sonra belə bir sualımız var ki, Azərbaycanda kardiocərrah çoxdur. Yəni biz bu sahəni Türkiyədə öyrəndikdən sonra Azərbaycanda tutuna bilərikmi? Bu barədə bir sual gəlib. Bax bu çox böyük bir problemdir, qanayan yaramızdır. Azərbaycanda kardiocərrahin çox olmasının səbəbi necə deyirlər, kontrolsüz rezidenturaya ixtisas açmalardır. Əslində belə baxsan çox deyil, təxminən bir 50-60 nəfər var. Çox gözümüzə görünməsinin səbəbi hamısı Bakıda bir yerləşməsidir. Hamısı Bakıda yığılıb. Periferdə bizim üçün şərait yoxdur. Ən böyük bəla Azərbaycanda kalp damar cərrahları üçün budur. Hə deyəcəklər indi Gəncədə var, Naxçıvanda var, Lənkəranda var, Şəkidə var, adlarını eşidiblər də edirlər. Amma getsinlər bir o Şəkidəki xəstəxananın vəziyyətini görsünlər bir. Naxçıvanda məsələn kalp damar cərrahımız var. Bizim cavan o gənc əməkdaşımız oturub orada. Getsinlər soruşsunlar baxın görüm əməliyyat eləyə bilirmi? Heç malzəmə yoxdur. Gəncədə beynəlxalq özəl var da, beynəlxalq hospitalda var, əməliyyat eləyirlər. O da oturub tutublar da, kimsəyə vermirlər. Və təəssüflər olsun ki, Azərbaycanın ikinci ən böyük bəlası monopoliyalaşdırma. Oturublar yuxarıdakı adlarını demirəm. Sağ olsun bizim abilərimiz gəliblər, xəstəxanaları bölüşüblər. Oraya mən istədiyim kimi gedib müraciət edə bilmirəm. Mən 2 il, 1 ildə Bakıdayam da. İstədiyim xəstəxanada gedib otura bilmirəm. Niyə bölüşüblər? Çünki indi artıq hər şey daha böyük problemlərə gedəcək. Getdiyin xəstəxanaya xəstə gəlmir. Xəstəyə həkimə gəlir, tək gəlir. O da bir cərrah ancaq bəs eləyir. Çünki bizim sığorta sistemimiz oturmayıbdır. Bizim sığorta sistemində xəstənin əlində sığortası sərbəst bir şəkildə dolaşmağa, istədiyi xəstəxanaya müraciət etməyə və xəstəxanalarda xəstələri necə deyərlər, icab sistemi ilə cərrahlar arasında paylaşdırma sistemi olmadığı sürəcə Azərbaycanda düzən olmayacaqdır. Xaos olacaqdır, qırğın olacaqdır. Bu hər bütün ixtisaslarda belədir. Mənim tövsiyəm Türkiyədə alacaqsansa əgər Azərbaycana gəlmə. Qal Türkiyədə ixtisaslaş, peşəkarlaş, bir özünü gücləndir. Niyə gəlirsən ki, həmən uzman olduqdan sonra? Daha sən heç özü Türkiyədə kanıtlamayıbsan, Azərbaycana gəlib nə edəcəksən bu canavarlardan içində nətər mübarizə aparacaqsan? Azərbaycanda Rəşaddır, Kamran bəydir, ondan sonra ən kıdemli Mirəli ilə mənəm. Məsələ bu. Sonra belə bir sualımız var ki, kardiovaskulyar cərrahidə dar sahələr varmı? Yəni ehtiyac çoxdur, amma ölkədə həmin sahə ilə məşğul olan mütəxəssis azdır. Dar sahələr çoxdur. Kardiyovasküler cerrahide o dar saha denilen şey dediğimiz gibi yan dallardır. Hı. Bu konjenital cerrahi, e, konjenital cerrahi ayrı bir özveri istəyir. Ayrı bir necə deyirlər, həvəs istəyir. Çünki konjenital cerrahide sən yetişkin gibi gecən gündüzün daha betərdir. Heç yoxdur. Bax, əl qədər uşaqla məşğulsan sən. Ondan əlavə onu da etmək üçün çox böyük bir mərkəzə ehtiyac var. Azərbaycanda hər yerdə konjenital cərrahi edə bilmirsən. Onun da ən böyük səbəbi sadəcə maddi texniki eksikliklər deyil, personel eksikliyidir. Bizim KVC-nin də, yetişkin KVC-nin də ən böyük bəlası kadr yoxluğudur. Yəni təcrübəli hani bu kadr dediğin sadəcə cərrahdan bəhs edilmir. Komanda şeklinde anestezyolog, anestezistka, hemşire, cerrahi hemşireler, reanimasiya hemşireləri, stasionar hemşireler. Bunlar hamısı önemlidir. Sen bu ameliyatı bitirərsən mükemmel bir şekilde. Ama ameliyattan sonra baxımsızlıqdan xəstə gedə bilər. Ona göre bizim problemimiz çoxdur hələ. Yan dal olaraq vasküler cerrahi yapabilirsin veya Türkiye'de vasküler cerrahi yan dal yoxdur, Avropada var. Yəni vasküler cerrahiyə üstünlük verə bilərsən. Yəni bu Azərbaycanda onun problemi də var. Kalp damar cərrahlarının 90 faizi, hətta 99 faizi vasküler cərrahi ilə, açıq cərrahi ilə məşğul olmadığı üçün yağışdan sonra törəyən göbələklər gibi bir sürü invaziv, yəni damarlara müdaxilə edən invaziv radiologlar çıxır ortaya. Radiologiya ayrıdır, invaziv radiologiya ayrıdır şəklində uje Azərbaycanda gedir. Halbuki Türkiye'de radiologiya birdir və invaziv radiolog da kalp damar cərrahsız hiçbir şey edə bilməz. Etdiyi tek şey var Türkiye'de, onun da önüne geçecekler. Öz başına şey deyirlər, endovenöz lazer ablasiyası. Yəni varislərə götürüb evla edirlər. Başka hiçbir şey kalp damar cerrahisinin imzası olmadan sigorta tarafından ödenmir. Evlada bile kalp damar cerrahisinin imzası lazım. Yəni Azərbaycanda eləyirlər evla. Yenə də kalp damar cerrahisinin imzası lazım, düzdür. Amma təəssüflər olsun ki, insanların içində elə bir ab-hava yaranmış ki, həkim, xəstənin içində elə ab-hava yaranmış ki, bu iş ancaq invaziv radiolog edəcək. Damarların hamısında, damar tıxanıqları, ayaq damar tıxanıqlarında, qol damar tıxanıqlıqlarında, karotis xəstəliklərində birinci növbədə göndərirlər invaziv radiologiyaya. Amma maalesef guideline-a baxan yoxdur. Guideline nədir bilirsiniz də? Beynəlxalq şeydir, uygulama protokoludur. Uluslararası. Heç kim baxmır ki, bu guideline-da birinci növbədə lezyona görə, patologiyaya görə hansı edilməsi lazımdır. Mən basitində məsələn karotisdə mənim qanayan yaramdır. Karotis xəstələrində. Ucdan tutma, karotisdə darlıq varsa hər kəsi göndərirlər şeyə, stentləməyə. Amma guideline-da deyir ki, cərrahi uygulana bilən xəstələrdə klas 1 indikasiya cərrahidir. Açıq endarterektomiya. Durabilitesi, yəni davamiyyəti, açıqlıq oranı və xəstəyə verə biləcək faydası ən önəmli müdaxilə cərrahi endarterektomiyadır. Amma bizdə eləmirlər. Bizdə ucdan tutma hər kəsə stentləmə. Və cərrahiyə də o məsələn cərrahın əlindən qurtardım səni kəsəcəkdim. Problem bundadır bax. Bundan əlavə də bizim digər qanayan yaramızda kardioloqlarla mübarizəmiz çox gedir. Onun da hamısının səbəbi maddiyyat. Kardiologlar, çox kardiologumuz var ki, indikasiyaya uyğun olmadan bütün herkese ürək damarlarına stent taxırlar. Və xəstəyə də deyir ki, bax səni cərrah kəsəcək deyə, açıq ürək əməliyyat edəcək. Mən buna stent taxdım, qurtardım səni. Bilmirlər ki, daha doğrusu kardiolog bilir, özünü bilməməzliyə gətirir. Xəstəyə də söyləmir, xəstə bilmir çünki. Mən hər zaman öz xəstələrimə və ya videolarda da vurğulamaya çalışıram. Stent taxılamaz damar yoxdur. Stentin taxılması gereken damarı var. Stent bu damara taxılması uyğundur mu? Uyğun müalicə metodudur mu? Bax, bu önəmlidir. Hər xəstəyə stent olmaz. Bizdə isə təəssüflər olsun ki, şeydir. Ucdan tutma hər kəsi götürüb kardiyologlar stent deyir. Rahat bir şekilde və onu da xəstəyə deyir ki, bax mən sənin həyatını kurtardım. Təəssüflər olsun belə bir sıxıntılarımız var. Problemlərimiz çoxdur. Təkrar edirəm. Uzman olduktan sonra dönməsinlər. Qalsınlar, işləsinlər Azərbaycanda. Türkiyədə. Yəni Türkiyə ilə bağlı bir sual var ki, Türkiyədə kardiovaskulyar cərrahiyyə hansı şeylərdə daha yaxşıdır və hansı xəstəxanalar öyrənmək üçün daha idealdır? Yəni böyük şəhərlərə getsinlər. Məsələn, şeydə yaxşı başarılı sonuçlar əldə edə bilər. İzmirdəki Ege Üniversitəsində, 9 Eylül Üniversitəsində mənim oxuduğum yerdə, İstanbulun, yəni İstanbul Tıbb Fakültəsində orada da yaxşı nəticələr əldə edə bilərsiniz. Hacettepe'yi bilmirəm, Hacettepe'də də ola bilər, Ankara Tıbbdə də bəlkə də ola bilər. Sonra Antalya Tıbb Fakültəsi, orada da yaxşı nəticə əldə edə bilərsiniz. Bursa Üniversitəsində, Uludağ Üniversitəsində oraya da müraciət edə bilərsiniz. Sonra yaxşı işlər şeydə görürlər. Məsələn, insanlar bəlkə bilməz, Erzurum Atatürk Üniversitəsində orada da başarılı sonuçlar əldə edə bilərsiniz. Yəni çox iyi işlər görürlər. Yəni böyük araşdıra bilərlər. Getmədən öncə universitetlərin ürək damar cərrahisinin oradakı müəllim və həkim heyətinin araşdırma və yayınlarına baxsınlar. Nələr üzərində çox işləyirlər. Bu dəqiqə ürək cərrahisində kardioloqlarla mübarizə gedir. Çünki kardioloqlar hər şey deyir, mən invaziv yöntəmlə eləyərəm. Amma yurt dışında ürək damar cərrahı deyir ki, mən bu işin əgər invaziv yöntəmin sonucunda oluşula biləcək komplikasiyayı mən yapa biləcəksəm, niyə mən də invazivi öyrənməyim? Yəni nədir bu? Bir dəqiqə qapaq cərrahisi indikasiyalar dəyişdi. 2025-in indikasiyalar tamamilə dəyişdi, yeniləndi. Uje məsələn TAVI, transaortik valv implantasiyasının indikasiya yaşı düşürüldü. 70 yaşın üzərində artıq bütün xəstələrə edilə bilər. Əvvəl 80, 75 və 80 yaşındakı xəstələr, indi 70 yaşındakı xəstələrə belə, hətta bəzən 70-in altındakı xəstələrə belə uyğun görünürsə, ehtiyac varsa, cərrahi yüksək risksə TAVI edilə bilər. Ona görə TAVI-yi də öyrənə biləcəkləri mərkəzi seçsinlər. Sonra mitraklip denilən bir işlem var. Mitral qapağın santral mərkəzi qaşağında edge to edge, yəni uca repair üsuludur. İnvaziv yöntəmlə anjiyo metodu ilə girib oraya klip satır və yəni Alfieri metodu ilə ucu dik kimi onu cərrahisi Alfieridir. İnvazivi mitraklipdir. Məsələn, onu da öyrənsinlər. Sonra mitralin aortik qapağı edilənin mitral valv implantasiyası da var. Oraya direkt anjiyo metodu ilə girib mitral qapaq yerləşdirən texnika inkişaf edib. Uje trikuspid qapağı da eyni şey qoyula bilir. Sonra yurt dışında məsələ ürək damar cərrahlarının vaskulyar alanda məşğul olanlar, özünü vaskulyar cərrah olaraq inkişaf etdirənlər, həm də endovaskulyar işləmləri də eləyir. Stentləmə, endovaskulyar greftləmə, balon anjioplastika, bunları da öyrənir. Mən özüm eləyirdim məsələ. Periferik arter xəstələrinin özüm balon anjioplastikasını eləyirdim, özüm stentləməsini eləyirdim. Abdominal aort anevrizmasına E var, T var, bunların hamısını özüm eləyirəm. Mən özüm TAVI də eləmişəm Türkiyədə. Bunların hamısını eləmişəm. Yəni bunları öyrənə biləcəkləri mərkəzə getsinlər. Çünki gələcək bu yöndə gedir. Hı, aydın oldu. Çox sağ olun doktor. Sonra bir sualımız da ki, bəs bir neçə sahə arasında qalsaq necə seçim edə bilərik? O seçimin bizim üçün doğru olacağını necə biləcəyik? Bu Necə yəni necə bir neçə bir nə? neçə ixtisas arasında qalma məsələsi. Ha, öyle bir şey olmaması lazım. Bir neçə ixtisas arasında qalmamalısan. Bir ixtisas seçməlisən. Mən nə dedim? Mən birinci kursdan etibarən dedim ki, ürək damar cərrahı olacağam. Bir dənə ixtisas seçəcəksənsə, yəni bir şeydə başarılı olmaq istəyirsənsə, o ixtisas seçib gedəcəksən. İkinci ixtisas olaraq mən düşünmüşdüm ki, yəni kazanamazsam ürək cərrahisini, neyrocerrahi Türkiye'ye kazanamazsam, neyrocerrahi üzrə gedəcəkdim Ukraynaya. Gustav Konovalov məktəbinə. Postsovet məkanda ən böyük məktəb oradaydı. Sən məktəbi seçəcəksən, ixtisas. Amma indi özü ixtisas seçsən, məktəbdə problemdir ki, seçərsən. Yəni bir yerə hədəf qoyacaqsan, o hədəfə doğru gedəcəksən. 4-5 hədəf qoysan, parçalanarsan. Ay ona gedim, ay buna gedim, ay onu götürüm. Bir anekdot danışım sizə. Haşiyədən kənar çıxaq. Buyurun. Biraz xanımlarımıza xitaben olacaq bu. Yəni yanlış anlamayın beni. Məşhur anekdot olduğu için bu ixtisas dağınıq fikirliliyə münasibətdir. İndi qadının birisi gəlir bir bir binaya evləndirmə dairəsi deyir ki, adayları seç. Ona göre en sevdiğin adayla evlendireceğiz. Mesela gelir birinci mərtəbəyə, baxa görə yakışıklıdır, böyle boylu poslu, gözə gəlimlidir. Deyir bir çıxım görüm ikinci mərtəbədəki necədir. Çıxır ikinci mərtəbədə görür ki, o da böyle əzələli, idmançı, yakışıklı, iyi bir görünümlü oğlandır. Deyir, çıxım bir üçüncü mərtəbəyə görüm nədir. Üçüncü mərtəbəyə çıxır ki, o da yakışıklıdır. İşi gücü var, biznesi var, özünün şirkəti var falan filan. Deyir, gedim görüm bəlkə dördüncü mərtəbədə daha yaxşısı var. Dördüncü mərtəbəyə gəlir, görür ki, qapıda yazılıb ki, siz bütün şansınızı harcadınız. Yəni əlində olanın dəyərini biləcəksən. İxtisası seçəcəksən, o ixtisasın peşindən gedəcəksən. Hər yerə dağılsan, yox bu yaxşı olar, yox bəlkə mən bunu seçim, yox bəlkə bu yaxşıdır. Gedərsən əgər, kaybedersin. Başarılı olmazsın. Bir hədəf seçeceksin. Bir nöqtəyə doğru ilerleyeceksin. Mən ürək damar cərrahı olmaq istəyirəm. Mən genel cərrah olmaq istəyirəm. Mən kardiolog olmaq istəyirəm. Mən ortoped travmatolog olmaq istəyirəm. Mən lor həkimi olmaq istəyirəm. Mən urolog həkim olacağam. Mən plastik cərrah olacağam. Mən dermatolog olacağam. Mən fizioterapevt olacağam. Bu. Bir hədəf qoyacaqsan. Hədəflə doğru ilerleyeceksin. O zaman başarılı olursun. Bizim həkim yoldaşlar bize qoşulub. Qürur duyuruq sizinlə. Teşekkür ederiz. Sağ olun Afaq Hanım. Sonra bir sualımız da var ki, təbəyi ilə təcrübə yetərincə olmasa, rezidentura zamanı çətinliklər çox olur. Necə? Təkrar edin. Tələbəlik illərində təcrübə yetərincə olmasa, rezidentura zamanı çətinliklər Yok çox yok yok yok. Tələbə illərindəki təcrübə önemli değil. Tələbə illərindəki temel bilgiler önemlidir. Hı. Təcrübəyi kazanırsın, sorun değil. Temel bilgiler. Sen temeli güclü tut, gerisi hallolur. Tecrübe kazanırsın, o problem değil. O yüzden yani, Türkiye'de yeterince kazanacak. Mecburen böyle kışkırda kışkırda işletecekler. Sonra bir də belə bir sual var ki, Türkiyədə rezidentura müddəti fərqli ölkəyə, məsələn, Amerikaya rotasiya etmək olur. Olur. Şey olarak gelirsen, gözlemci statüsünde gelebilirsen. O da yani universitetinden əgər hocalarından bağlantı zaten yaxşıdırsa, çünkü sadece o da yetmir, bir de gedəcəyin yerdəki hocanın da qəbul etməsi lazım. O sənin hocanla bağlantısı olacaq və üçüncü ən önəmli şey maddi durumun olacaq. Yəni, Türk vətəndaşları üçün devlet şey alır, sponsorluq eləyir, pul ayırır, göndərir bəzən. Amma Azərbaycan vətəndaşları biraz o açıdan kəsir qalır. Yəni devlet, Türkiyə sənə pul verməz. Sən öz cibindən xərcləməlisən. Mənim bir ara şansım var idi getmək üçün, amma ekonomik şartlardan dolayı gedə bilmədim. Çünkü orada Amerika'ya gittiğinde, gözlemci statüsünde gittiğinde Amerika'da çok serttir. Türkiye'deki gibi değil. Amerika'da sen xəstəyə yanaşamazsın. Xəstəyə toxunamazsın. Çok ciddi malpraktik şeyler var, kanunları var. Xəstənin başına bir şey gelse sen həbsliksən. Çünkü orada sigortalar, şeyler, məhkəmələr çok serttir. Qərarlar, bununla ilgili qərarlar çok serttir. Ve oraya gittiğimde iki tür statüsü var. Sadece gözlemci, bir de ki e, şey klinikada biraz faaliyet gösterebilirsin. Onun adını bilmiyorum nedir. Yani onu o klinikaya girebilmen için malpraktis sigortası yaptırmalısın. Yani sigorta yaptırmazsan giremezsin. Yoksa sadece kenardan izleyeceksin. Hiçbir şey. Xəstə toxunma, yanaşma. O zaman bile toxunamazsın. Xəstə götürəməzsin. Sadece hekimin yanında gezebilirsin. Öyle. Orada fərqlidir. Ha? Bu şey demek istiyorum. Mesela hansı ölkədə, hansı dünyada, hansı yerde, coğrafyada yaşayacağını önceden seçeceksin. Ha, Amerika'nın avantajı Türkiye'ye göre maddi avantajı çok yüksektir. USMLE geçersen, orada ixtisaslar alırsan, Amerika'da ürək damar cərrahı olmaq çox çətindir əslində, onu da söyleyeyim sizə. Olduqdan sonra da çox yaxşı qazanırsan. Yəni qazanc problemin yoxdur. Özü istediğin maşını da alabilirsin, istediğin evi de alabilirsin, istediğin şekilde maddi gücün de olur. Ama tabii ki ürək damar cərrahisini qazanmaq orada asan değil. Orada hamısı şeyin içinden geçir. Opşi xirurgiyanın, ümumi cərrahin içinden geçir, ümumi cərrahin içinden geçtikten sonra ne bileyim başka bir imtihanlara gelirsen, yani 10 ile olursun ürək damar cərrahı. Yani asan olmaz. Hem de çok maliyetli bir şeydi. Ama neticesinde bəhrəsini görürsən. Sonra belə bir sual var ki, Türkiyədə rezidenturanı bitirib Avropada işləmək olar? Türkiye'de rezidentura bittikten sonra Avrupa'da işleyebilirsin. Almanya'da işleyebilirsin. Türkiye'nin diplomu, rezidentura yani uzmanlık diplomu Avrupa'da geçerlidir. Ama orada da yine de müəyyən bir imtihanlardan geçirsən. İmtihan sertifikasiyalarından geçirsən. Yani bir denkleştirme imtihanlarına girirsən. Girmeden olmaz. Ha bir şey var. Səhv eləmirəmsə çok ciddi bir imtihanlar olmur. Almanya daha rahat o konuda. Bəzi Almanya'nın eyaletlerine göre şey eləyirlər. Senin uzmanlık diplomu eğer birbaşa denkleştirme imtihanından geçersen qəbul edir. Uzman olarak fəaliyyətdə göstərirsən. Yox, denkli imtihana girmədən başlamaq istəsən, o zaman səni kısa bir mülaqata alırlar və sənə təkrar asistanlıq yaptırırlar orada. Yəni sözlü bir yüngülvari imtihana soxurlar və səni qəbul etdiysə orada və orada təkrar asistanlığı başlayırsan 4 il, 5 il. Asistanlığı bitirdikdən sonra asistanlıq imtihanına girsən. Ha bəzən də desən 2 il də ola bilər. Bu oranın durumuna görə, əyalətin proqramına görə dəyişir. Onu Almaniyadakı tələbələr daha yaxşı bilər. Mən onlardan eşitdiyim qədər deyirəm. Səhv də deyə bilərəm. Onlar daha yaxşı bilər. Məsələn, İlham bəy o konuda daha məlumatlı olur. Suallar bu qədər idi. Ümid edirik bütün iştirakçılar sualların cavab tapa bildi. Məncə çox maraqlı bir webinar oldu. Söhbət çox həqiqətən maraqlı idi. Söhbətiniz çox maraqlı idi, doktor. Ümid edirəm sizin üçün də çox maraqlı keçdi. Qoşulan hər kəsə Mənim üçün xoşdur. Mənim üçün xoşdur. Mən də sizə təşəkkür edirəm. Yəni bir fikrimizi, təcrübəmizi paylaşmaq üçün biz buradayıq. Hər zaman müraciət edə bilərsiniz, problem deyil. Amma hədəf qoyun qarşınıza. Bir hədəflə ilerleyin. Ən önəmli olan şey. Bizim təəssüf olsun ki, gənclərimizdə hədəf yoxdur. Hamısını bir şeye koymayayım, sıraya koymayayım düzdür. Hədəfi olanlar da var, çoxdur. Ama yeni nesil biraz tembeldi. Yeni neslimiz biraz tembeldi, onu gördüm ben. İnşallah onu da yavaş yavaş üstümüzden atarıq. İnşallah. Biz də təşəkkür edirik dəvətimizi Biz də qəbul təşəkkür ederiz. etdiyiniz üçün. Qoşulan hər kəsə təşəkkür edirik. Hamımıza başarılar dilerim. İnşallah hayatınızda, bu hayatta ne hedefi koyduysanız bütün hedeflerinize çatarsınız. Hem üniversite hem de asistanlık hem de rezidentura döneminde başarılı bir eğitim görüp iyi bir mütehassıs şeklinde yetişip ilk önce özünüze faydanız olsun. İlk Çox önce sağ olun. özünüze. Çox sağ olun, çox təşəkkür edirik. Mən təşəkkür edirəm. Sağ olun. Sağ olun.